Səbrə ayrıca diqqət etməliyik. Səbr xüsusiyyətini özümüzdə yaratmağa cəhd etməliyik, çalışmalıyıq. Səbrlə ayrıca məşğul olmalıyıq. Bəzən biz elə təsəvvür edirik ki, iman özü özlüyündə səbirli olmağa səbəb olur. Bu məsələdə yanlışlıq var. Bizim imanımız, mərifətimiz olsa da, amma səbrə sahib olmaq üçün ayrıca çalışmasaq, bu xüsusiyyət bizdə yaranmayacaq. Biz səbr üçün ayrıca çalışmalıyıq. Bəli, imanın səbrə təsiri var. İman insanda səbrin formalaşmasına kömək eləyə bilər. Amma səbrlə ayrıca məşğul olmaq lazımdır. İmanla yanaşı. Belə bir hədis var. Salmanın imanı Miqdadın imanından çox idi. Amma Miqdadın səbri Salmanın səbrindən çox. Məlum olur ki, baxmayaraq ki, iman cəhətindən Salman Miqdaddan daha imanlıdır, amma səbri ondan daha azdır. Bu hədis bizə anladır ki, təkcə imanımızla kifayətlənməməliyik. Səbrə imanın təbii nəticəsi kimi yanaşmamalıyıq, ayrıca yanaşmalıyıq. Hətta Quran-ı Kərimdə neçə dəfə səbr imandan əvvəl gəlir, öndə gəlir. Məsələn, insan kömək almalıdır da, Allah yolunda, haqq yolunda nədənsə kömək almalıdır. Quran buyurur ki, İstəinu bis-sabri vəs-salah. فَإِنَّهَا لَكَب۪يرَةٌ اِلَّا عَلَى الْخَاشِعِينَ Buyurur ki, səbr və namazdan kömək alın. Və namazdan kömək almaq daha çətindir. Səbr və namazdan yardım alın. Səbr burada namazdan əvvəl gəlir. Deyir ki, yolu getmək üçün sizin köməyə ehtiyacınız var və bu köməyi səbirdən alın. Başqa yerdə buyurur, Ya eyyuhəl-ləzina amənu, istəinu bis-sabri vəs-səlah, innəllaha məəs-sabirin. Buyurur, ey iman gətirənlər, səbir və namazdan kömək alın, Allah səbr edənlərlədir. Yəni, yola başlayanda səbri özü və yol ehtiyatı götür. Səbirdən kömək al ki, namazdan kömək ala biləsən. Səbir olmazsa, namaz sənə nəticə verməyəcək. Namaz sənə kömək eləməyəcək. Heç bir yerdə dinimiz Quran demir ki, səxavətdən kömək al, demir məhəbbətdən kömək al. Çox deyil belə məsələ ki, deyək, çox şeydən insan kömək ala bilər. Amma iki şeydən deyir kömək al. Bir səbir, bir namaz. Səbir və namaz sənə kömək eləyə bilər, yardım eləyə bilər. Hər iki ayədə səbir namazdan əvvəl gəlir. Deməli, səbir prioritet bir mövzudur. Yəqin ki, bugün, bu ilki söhbətimizin mövzusu hamıya aydın oldu. Bu il səbr haqqında danışacaq. Səbr İslamda ən prioritet mövzulardan biridir. Vacib mövzulardan biridir. Uşaq tərbiyəsində də uşağı səbirli olmağa tərbiyə etmək olduqca vacibdir. Tərbiyənin əsas şərtidir. Burada bir söz deyilə bilər ki, onsuz da hamı səbr eləyir də çarə yoxdur. Neynəyəsən ki? Burada söhbət çarəsizliyidən səbr eləməkdən getmir. Məcbursansa dözməyə dözürsən.
Quran bu səbri demir. Bu səbir fəzilət deyil. Belə səbrə tövsiyə eləməzlər ki, səbirli ol. Onsuz da səbirlidir, məcburdur. Bir şey ki, hamı eləyir, ona tövsiyə eləməzlər. Cəmaata deməzlər ki, məsələn, qışda kurtka giyinin və yaxud da yatanda ayaqqabını çıxartmaq lazımdır. Bunu hamı onsuz da eləyir. O səbir deyil. Allah'ın tövsiyə etdiyi səbirdən danışacağım. Allah qismət eləsə. Qismət Allah'ın əlindədir. Allah'ın tövsiyə elədiyi səbirdən danışacağım və məlum olacaq ki, səbir bütün mənəvi keyfiyyətlərdən ayrıca bir neymətdir. Ayrı. Allah onu ayırır. Səbri. İnsan belə düşünməməlidir ki, məsələn, bəla gəlib, mən səbr eləyirəm. Bəla qutardı, bəladan da canım qutarsın, səbirdən də. Xeyr, səbir qalmalıdır. Bəla gəlib gedər, amma sən səbri sırf bəlaya bağlama. Bəla zamanı səbr elə, sonra səbri inkişaf elətdir. Bəla gedəcəksə, səbir qalsın. Və yaxud da bir neymətə çatmaq istəyirəm, hələ ki yoxdur. Səbr eləyirəm ki, o neymət əlimə gəlsin. Neymət gələndən sonra deyim, səbirdən də bezdim. Nə qədər səbr eləyərlər? Səbirdən adam gərək bezməsin. Səbir həmişə həyatı boyu insanı müşahidə eləməlidir. Həyatı boyu. Səbir ayrı-ayrı hadisələrlə bağlı olmamalıdır. Səbir daimi bir keyfiyyətdir. Tərbiyə eləmək lazımdır. Necə idmançı gedir, bədən tərbiyəsi ilə əzəllərini gücləndirir. Səbri də bir əzələ kimi tərbiyə eləmək lazımdır, inkişaf elətdirmək lazımdır. İnsan məşq eləməlidir. Dindarlıq, namaz, zəkat, xums bundan yekunlaşmır. Yəni bütün bunların yanında insan səbrin yetişdirilməsi ilə məşğul olmalıdır. Biz çox vaxt ibadətdən ona görə nəticə almırıq ki, səbrlə məşğul olmuruq, səbr keyfiyyəti ilə. Allah isə Quranda namazdan öncə deyir səbr. Səbirli ol ki, din sənə nəticə versin, nəticə əldə etmək üçün. Mütləq lazımdır. Səbir adama din olmasa da lazımdır. Bir adam dinsiz dindi mənə qulaq asır, məsələn, evində oturub, deyib, dini söhbətdir, qulaq asın. Elə düşünməsin ki, səbir ancaq dindarlara lazımdır. Səbir istənilən uğura çatmaq üçün lazımdır, uğurlu həyat üçün lazımdır. Və Allah qismət eləsə, biz danışıb bitirsək söhbəti, görəcəksiniz ki, səbir bizim təsəvvür elədiyimizdən daha dərin anlayışdır. Yəni, elə belə deyil ki, eşitmişik də səbir bilirik. Səbir çox məşhurdur, amma araşdırılmayıb. Mən də ilk dəfədir səbir haqqında silsilə söhbət eləyirəm. İndiyəcən danışmamışam. Səbir bizim düşündüyümüzdən daha dərin anlayışdır. Səbir hamıya lazımdır, dindara da, dinsizə də, kim olur olsun. Səbirlə istənilən uğura, müvəffəqiyyətə çatmaq olur. Səbirsiz insan təməl uğur qazana bilməz həyatda. Keçici uğurlar ola bilər. Amma uğurlu insan sözün tam mənasında hər tərəfli insan ola bilməz, səbirsiz insan. Təbii ki, din kömək eləyir səbir xüsusiyyətinin yaranmasında. Amma səbir universal bir xüsusiyyətdir, hamıya lazım olan. Bir cəmiyyət ki, namaz qılır, oruç tutur, ibadət eləyir, din əhlidir, amma səbirli deyil, o cəmiyyətə təəssüf etmək lazımdır, təəssüflənmək lazımdır. Səbir xüsusiyyəti olmayan cəmiyyətə. Dindarlar bəzən ailələrində övladlarına namaz öyrədir, ibadət öyrədir, amma səbri aşılamır. Bu uğurlu tərbiyə deyil. Bunların hamısına toxunmağa çalışacaq zaman fürsət versə. Səbir olmasa iman naqis olur, bəhrə vermir. Elə bir yemək var, çəkməyə qabı yoxdur.
Namazın bərəkətindən faydalanmaq üçün səbir qabı lazımdır. Mütləq və mütləq. Həyatımız da indi səbrə mane olur, həyat tərzimiz. Keçmişdə kənd evlərində, indi çox kənd evlərində də az qalıb, amma yaşayış, həyat tərzi başqaydı. Hər şeyi evdə eləyirdilər. Məsələn deyək, çörək bişirir ana uşaqların gözü qabağında. Hətta buğdanı özləri üyüdürdülər, una çevirirdilər əl dəyirmanında. Bu proses idi. Ondan sonra un olduqdan sonra xəmir eləyirdi, onu yoğururdu, yapırdı, çörək pişirirdi. Bir proses idi ki, gözləməliydin. Hədislərdə var ki, çörəyi evinizdə pişirin özünüz. İndi bunu tez-tez əməl eləmir. Şəhər həyatında ümumiyyətlə mümkün deyil. Yəni, əməl etmirlər. Amma bu özü özlüyündə həyat tərzi uşağın gözünün qabağında baş verir axı. Şuraltı olaraq onda nəticəyə çatmaq üçün səbirli olmaq lazımdır bir fikrini yaradırdı. Bunun hamısını görürdü. Həyat da biraz daha şirin idi onda o zaman. Həyat daha dolğun idi. Deyirlər ki, məsələn, uşaqlara ağac əkdirin, öz ağacı olsun, ona qulluq eləsin, neçə ildən sonra bar versin. Görsün ki, bir nəticəyə çatmaq üçün ağacın bar verməsi bir prosesdir, dözmək, səbir eləmək lazımdır. Bu şəkildə ona o səbri aşılayın. Bunlar hamısı məşqlərdir, təbii məşqlər idi, insanın həyat tərzindən qaynaqlandırdı. İndi bunlar da yoxdur. İndi güc daha çox minbərə düşür, danışmağa düşür. Xüsusilə şəhər həyatında, xüsusilə indiki dövrdə həyat çox sürətli, çox dinamikdir. Sosial şəbəkələr, kütləvi informasiya vasitələri, informasiya axını, saniyədə bir xəbər gəlir. Saniyədə. Bütün bunlar səbri zəiflədir. Səbir xüsusiyyətini, ümumiyyətlə, müasir dövrün həyat tərzi. Səbrə tam ziddi. Uşaqlar üçün elə oyunlar düşünmək lazımdır ki, səbri tərbiyə eləsin. Yoxsa indiki oyunlar da sürətlidir. Səbri alır. Bunun da gələcəkdə çox böyük fəsadları olur. Və olacaq da. Elə bir oyun fikirləşmək lazımdır ki, axıra qədər səbr edənlər qazansın oyunda. Bunu düşünmək lazımdır. Mən heç bir oyunu minbərdən təbliğ eləmək istəmirəm. Məsələn, şahmat belə oyundur. Düşüncə, səbir, hövsələ tələb eləyir ki, nəticəli eləyəsən. Sözüm budur ki, səbir ibadətlə yanaşı ayrıca tərbiyə olunmalıdır. Ayrıca ona diqqət yetirilməlidir. Biz hərdən imanımızdan nəticə əldə etmirik, çünki imanla yanaşı müəyyən mövzular, şərtlər var ki, onlar yoxdur bizdə. Onlar olmadığından deyirik ki, niyə mən qabağa gedə bilmirəm? Bəs Allah bunu bilir ki, namazdan qabaq səbri deyir. Deyir, səbir və namazdan yardım alın. İki şeydən Quranda deyir, yardım alın, yol gedirsizsə, hədəfə doğru hərəkətdəsizsə, mütləq və mütləq səbirdən kömək alın, yoxsa yarımçıq qalacaq. Və bu da belə deyir ki, səbirli ol və bir adam da səbirli oldu. Səbirli ol deməklə olmayacaq. Səbir bir məşğuliyyət tələb eləyən bir xüsusiyyətdir. Üzərində çalışmaq lazımdır. Ciddi cəhətlə özdə çalışmaq lazımdır. Proqram olmalıdır səbirlə bağlı. Bir dənə də ayə deyim Quranla. وَالَّذ۪ينَ سَبَرُوا بْتِغَاءَ وَجْهِ رَبِّكَ وَاَقَامُوا السَّلَاهِ Buyurur ki, o kəslər ki, yenə də namazdan əvvəl səbri gətirir. Bu ayə mənəvi səbirlə əlaqəlidir, imanla bağlıdır. Deyir, o kəslər ki, Allahın rizasını qazanmaq üçün səbr edirlər və namazı bərpa edirlər وَاَنْفَقُوا مِمَّا رَزَقْنَاهُمْ sirren ve alaniyeten
Bir onlara verdiğimiz ruzudan da gizli ve aşkar infak edirler başkalarına. Ondan sonra buyurur ve yedraune bil hasenetis seyyi'e, pisliğin karşısında yaxşılıq edirlər, pisliği yaxşılıqla dəf edirlər, pisliyə qarşı yaxşılıq edirlər. Bunların hamısını sadaladıqdan sonra buyurur, ulaike lahum uqbeddar, ahirətin əbədi evi bunlar üçündür. Görürsünüz, hardan başladı? Deyir, Allah'ın razılığını kazanmak için səbr edirlər, bir, sonra namazı bərpa edirlər, iki, infak edirlər, üç, və yaxşılığa, pisliyə yaxşılıqla cevap verirlər, bu da dörd. Birinci səbir gəlir. Bütün bunlara nail olmaq üçün səbirdən başlamalısan. Bu yol səbir tələb eləyən yoldur. Səbir tələb eləyən yoldur. Quranda 100 dəfədən çox danışıb səbir haqqında. Qiyamətdə xüsusi baxacaq bu xüsusiyyətə ki, kimdə səbir xüsusiyyəti var. Qiyamətdə neçə şey zəruridir, şərtdir, biri də səbirdir. Səbir hər bir müsbətin yanında olmalıdır ki, onu nəticəyə çatdırsın. Bar versin o müsbət xüsusiyyət. Hər bir müsbət xüsusiyyətin bar verməsi üçün səbir onun yanında dayanmalıdır. O səbirdən kömək almalısan. Yoxsa xarab olacaq, nəticə olmayacaq, sonsuz olacaq. Yəni, bəhrəsiz olacaq. İlk gündən son nəfəsə qədər səbir lazımdır. İmanın elə bir mərhələsi yoxdur ki, orada səbir dahi lazım olmasın. Desin ki, mən bir məqama çatmışam ki, artıq səbirə ehtiyac yoxdur. İmanın dərəcələri artdıqca daha çox səbirə ehtiyac var. Yüksək mənzil sahiblərinin daha çox səbirə ehtiyacları var. Onların səbirləri daha çox olmalıdır. Məqam artdıqca səbir də daha çox olmalıdır. Səbir imanın meyarıdır. Yəni iman nə qədərdir? Bax gör səbri nə qədərdir. Bir adamın imanı nə qədərdir? İmanı ölçmək olmur axı gözlə. İbadətlə bildirmir. Gör səbri nə qədərdir? Səbri nə qədərdirsə imanı da o qədərdir. Səbir imanın göstəricisidir.